Türkiye'nin Suriye'yle sərhədinin bir adımlığında IŞİD'la küçük döyüşlerinin getdiği Kobani hələ də dünyanın ən qaynar nöqtəsidir. Amerika qüvvələrinin havadan bombalaması fonunda IŞİD'in burada yeni mövqelər ələ keçirməsi barədə məlumatlar yayılıb. Bu mövqelər arasında Kürtlərə məxsus inzibati binaların da olduğu xəbər verilir. Amma bu məlumatlara daha yaxın mənbə Türkiye-Suriye sərhədində olan müxbirimiz Pərviz Sultansoydur. Beləliklə, xüsusi müxbirimizin sərhədinin sıfır nöqtəsi gün ərzində müşahidə etdiklərim növbəti reportajda. Amerika ordusu Kobani şəhər ətrafında IŞİD'in mövqeylərinə hava zərbələrini gücləndirib. 9 hava zərbəsi nəticəsində şəhərin cənubunda IŞİD döyüşçülərinin ələ keçirdiyi 2 bina tank və pomyot sıradan çıxarılıb. Kobani şimal hissəsində isə IŞİD döyüşçülərinin yerləşdiyi 2 binanın bombalanaraq məhv edildiyi bildirilir. Amma bununla belə silahlıların şəhərin mərkəzinə doğru irəlilədiyi, hazırda Kobani'nin 1/3-ünə nəzarət etdiyi deyilir. Kobani'ni ələ keçirmək üçün IŞİD deyə şəhərlərdən də əlavə qüvvələr cəlb edir. 26 günlük döyüşlərin getdiyi Kobani IŞİD üçün böyük bir strateji əhəmiyyətə malikdir. Kobani'ni ələ keçirməklə IŞİD həm də Türkiyə ilə Suriya sərhədinin uzun bir hissəsinə nəzarət etmiş olacaq. Xəritədən də göründüyü kimi, indi artıq IŞİD silahlıları İraq və Suriya ərazisinin böyük faizini ələ keçirib. 400 minli əhalisi olan Kobani'yə də girə bilsə, IŞİD'in bölgəyə nəzarəti tam güclənəcək. Kobani'də vuruşan Kürt döyüşçülərinin komandiri deyib ki, IŞİD silahlıları əvvəlki günlərlə müqayisədə daha mütəşəkkil və yaxşı silahlanıblar. Eyni zamanda hücumları da daha dəqiq təşkil olunur. Vaşinqton bəyan edib ki, yalnız hava zərbələri ilə Kobani'ni IŞİD'dən azad etmək mümkün deyil. Burada quru əməliyyatlara isə Türkiye razılıq vermir. NATO baş katibi ilə görüşən Türkiyənin Xaricilər Naziri Mövlüt Cavuşoğlu Türkiyədən ekstremistlərə qarşı quru əməliyyatlara başlanması ilə bağlı gözləntilərin hələ ki qeyri-real olduğunu deyib. Bununla belə nazir bildirir ki, ümumi qərar qəbul edilərsə, Türkiyə öz payına düşən vəzifələri yerinə yetirəcək.